Tamam. Şöyle bakalım. Bugün Azerbaycan için ben diyerdim en önemli gündü. En gurur verici gündü. Bugün o gündü ki bizim kurucu babalarımız başta Mehmet Emin Resulzade olmakla bize Azerbaycan kimi bir devleti bəxş etdirdiler. Ben hamınızı bugün münasibetiyle hamınızı təbrik edirəm. Bütün Azerbaycan xalqını öz adımdan və Haqq Ədalət Partiyası adından. Bugün bizim hörmətli akademikimiz Əli İnsanov telefon açaraq öz təbriklərini sizlərə və bütün Gürcüstanda yaşayan Azərbaycan türklərinə bildirmək istədi. Və dedi ki, mən onları mətin görmək istəyirəm. Və onların hamısını təbrik edirəm bu gün münasibəti ilə. Sağ olsun Əli bəy də. Sizlər də sağ olun ki, bu gün gəlibsiniz hər biriniz. Biz də Məmməd Əmin Rəsulzadə təşkilatı tərəfindən gəlmişik. Yəni burada hər kəs fəal insanlardır. Allah bu gün bizim ən qürurlu bayramımızdır. Bundan qürurlu bir bayram yoxdur bizim üçün. 103 il bundan qabaq. Bunlar kim bu devləti yaradıblar. 114 min kvadratlıq bir devlət yaradıblar. Bugün 85 min kvadrat əlimizdə belə deyil. Təəssüflər olsun ki. Demək ki, biz onlara layiq olmamışıq. İnşallah onlara layiq olmaq üçün bu yola çıxırıq. Bilirsən nədir indi, o sizə bir söz deyim. Yadımdadır, mən çıxış elədim ki, Gürcüstanda Azərbaycanlılarla Gürcüləri münasibətini şorlamaq istəyirlər. Görürsən bu baş verir. Bu nədən Ruslardır? 1920-ci ildə Ruslar işğal edilədilər bizim dövlətimizi. Və bizə saxladıqları bizim qurucu babalarımızın dövlətini əlimizdən aldılar. Mən sizə bir söz deyim. 103 il keçməsinə baxmayaraq, Ruslar eyni vəziyyəti indi yaratmağa çalışırlar. Doğru. Qafqazlarda. Eyni işğalçı siyasət yürüdürlər. Və bundan çıxış yolu yeganə odur ki, Qafqazlarda 3 dövlət var. Gürcüstan, Azərbaycan, Ermənistan. Bu dövlətlər bir-birindən dil tapmalıdırlar. Bunlar qonşu dövlətlərdir. Bunlar hava bir-birindən dil tapacaqlarsa, mehriban dostluq münasibətində yaşayacaqlarsa, Ruslar bir şey eləyə bilməyəcəklər burada. Ruslar məcbur olacaqlar əl çəkməyə. Nə qədər ki, burada bu Ruslar bu münaqişələr yaradacaqlar, o vaxta qədər təhlükə var ki, biz müstəqilliyimizi də, dövlətimizi də itirək. Bundan çox istifadə eləmək istəyirlər. İndi istəyirlər, Ermənistanla Azərbaycanın arasında olan münasibəti hamımız bilirik. Bunu istəyirlər, Gürcülərlə Azərbaycanlıların arasında olan münasibətə çevirsinlər. Buna da biz Azərbaycanlılar, elə də Gürcü vətəndaşları imkan verməməliyik.
Biz bunların təxribatlarına yol verməməliyik, qarşı çıxmalıyıq. Və bildirməliyik ki, bizim Gürcü xalqı ilə dostluğumuz əbədidir. Və heç kim o dostluğu sarsıda bilməz. Eyni zamanda ki, müharibə istəyir. Nə erməni xalq istəyir, nə Azərbaycan xalq istəyir müharibəni. Heç bir xalq müharibə istəməz. Kim istəyər balasını? Bunu suni sürətdə ruslar bəzi geri kafalılardan istifadə edirlər. Və təxribatlar törədirlər ki, dövlətlər arası, millətlər arası münaqişələr yaratsınlar və insanları bu münaqişələrə cəlb edib, sonradan da güya sülh məramlı adı altından gəlsinlər, dövlətləri işğal eləsinlər. Ona görə də mən sizdən xahiş edirəm, yaşadığınız yerlərdə də siz bunun təbliğatını aparın. Azərbaycanlılar uymamalıdır bunlara, bu təxribatlara. Bizə bu təxribatlar lazım deyil. Dümanış məsələsində mən özüm getmişdim. O təxribat idi. Mən onu tam araşdırmışam. Tam araşdırmışam. O təxribat idi. Doğrudur. Təxribatdır. Bilirsin nətərdir? O deyir zəif zvino. Ruslar deyir zvino, həlqə. Zəif həlqəni tapırlar. Etnik faktor. Və onlardan başlayırlar istifadə eləməyə. Savadsız insanlardır da istifadə edirlər onlardan və bu münaqişələr yaranır. Amma ağlı üstündə olan, dünya görüşü olan, həyatı bilən adamlar belə şeylərə yol verməməlidirlər. Hər yerdə təbliğ eləməlidirlər ki, qarşılıqlı dostluq. Mən o zaman da dedim, bu dövlət, bu torpaq necə Gürcü xalqınındır, elə də bizim torpağımızdır, elə də bizim dövlətimizdir, elə də bizim vətənimizdir. Heç kim bizim əlimizdən bunu ala bilməz. Bu mümkün olası bir şeydir. Sadəcə olaraq biz bir-birimizə hörmətlə yanaşmalıyıq. Dostluq münasibətlərini pozmamalıyıq. Bu bəzi insanların uydurmalarına, təxribatlarına biz yol verməməliyik. İnşallah. Bizim, bax, bu qurucu babalarımız da, başda Məhəmməd Əli Rəsulzadə olaraq, siz baxın ki, burada, Tiflisdə, Gürcüstanda yaratdılar bizə dövləti. Əsasını burada qoydular. Bunu biz anlamalıyıq, axı. Mən inanıram ki, bizim Azərbaycan xalqı, elə də Gürcü xalqı, müdürük xalqlar. Və onlar düzgün qərar qəbul edəcəklər. Və mən öz simamda söylüyorum, əlimdən gələni bu yolda eləyirəm. Danışıqlar aparıram, partiyalarından, partiya liderlərindən. Bu münaqişələr olmamalıdır. Bu suyunu şəkildə yaradılmış münaqişələrdir. Bunu edən də bəllidir. Rusdur. İmperiya ambisiyalarını. Və biz bunun qarşısını alacaq. İnşallah, mütləq. Sağ olun.